qazan. Bu kişini, bu gözəl insanı alqışlayın, elinizi. Habil müəllim alqışlayın. Bir arzum var, ay yoluba. Bir arzum var, ay yoluba. Ürəklərdə könül qəmə düşməsin. Hər bir kəsin başa yetsin muradı. Can ağrıya gözlər nəmə düşməsin. Habil müəllim, bu təbiidir ki, çoxaldıqsa yaşımız, əlbəttə ki, azalacaq baharımız, qışımız, göz üstündə çatılmasın qaşımız. Kədər zilə sevinç qəmə düşməsin. Aysən bəy könül verdi o şirlə. Bəxti çıxdı qaranlıqdan işıqa, deyirəm, aydır afət işin. İşiniz düşsün həmişə musiqiçiyə. Xainənliyə, aşığa, nə hakimə, nə də həkimə düşməsin. Həmşə toylarda, həmşə xoş müsaqlarda görüşək. Musiqi zövqünüzü, musiqi ovqatınızı Habil Laçınlı ilə köşləyirsiniz. Neçə arzu söz tuturam.